Bakı Biznes Mərkəzində İqtisadiyyat, Ekologiya və Təbii Sərvətlər Nazirliklərinin təşkilatçılığı ilə sənayedə təbii resurslardan səmərəli istifadə edilməsi mövzusunda tədbir keçirilib. Toplantıda sahibkarlar ölkədə mövcud olan sənaye əhəmiyyətli qeyri-filiz xammal ehtiyatlarından səmərəli istifadə və onların tədbiqi sahələri barədə məlumatlandırılıb. Bildirilib ki, dövlət balansında qeydiyyata alınmış, lakin istismara cəlb edilməyən sialit, kükürt, gips, kərpiç, dolomit, kvarsit və selitranın sənayenin müxtəlif sahələrində istifadəsinə geniş imkan var. Tədbirdə həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri sənayedə istifadə potensialı olan təbii resurs yataqları barədə təqdimat keçirib. Mövzu ilə bağlı sahibkarları maraqlandıran suallar cavablandırılıb.